1870-ci illərin əvvəlləri idi. Həci yenə əlində təsbihi ilə öz otağında oturub dərin fikrə getmişdi. Ailənin maddi vəziyyəti heç də yaxşı sayılmazdı. Həcinin cəmi cümlətanı bir cədənə kerasin zavodu var idi. O çox axşamlar evə əli boş qayıdırdı. Ailə üzvləri bunu bir üzə verməsə də, əslində onlar da bu çətinliyi hiss edirdilər. Lakin onların ucalığı da elə bundaydı ki, nə qədər sıxıntı çəksələr də, ailə başçısı pis olmasın deyə bunu ona bildirmirdilər. Bu vəziyyətə bir çarə tapmalıydı Həci. Axı bir çıxış yolu olmalıydı. Narahat olma Həci, sənin yaxşı günlərin hələ qabaqdadır. Bunlar Hacı Zeynalabdin Taghiyevin hər iki həyat yoldaşından əmələ gələn qızlarıdır. Xanım, Sara, Süreyya və Leyla. Bu qızlar bir-birlərini çox istəyirdilər. Yenə bir axşamüstü ev işlərini qutardıqdan sonra oturub söhbət edirdilər. Üzlərinə baxanda adam heç deməz ki, bu ailədə problemlər var. Neyləsinlər, kasıbın olanından bir təbəssümləri vardı üzlərində. Hətta Süreyya elə gülür ki, sanki acından gün orta duran o deyil. İş yox, gücü yox. Təhsil almaq üçün gedəcəkləri bir məktəb də yox. Günlərini beləcə keçirirdilər. Onlar Leylanın süfrəyə qoyduğu ləziz təamlardan dadaraq söhbətə davam edirlər. Həci hər axşam evə gələndə ilk olaraq qızlarına baş çəkib onlardan hal-əhval soruşardı. Qızlar da atalarını görəcək özlərini yığışdırardılar. Ataları hər dəfə onlara müxtəlif hədiyələr gətirib onları sevindirərdi. Bugün ilk dəfə olaraq o evə kinder girirdi. Bu, böyük bir sürpriz idi onlar üçün. Aman Allah, görəsən nə çıxacaqdı içindən? Bu sual dursun bir kənarda, sizə deyim digər cibindən çıxan hədiyədən. Açığı, videoya baxanda bu hədiyənin nə olduğunu heç özüm də bilmədim. Ancaq əsas olan niyyət deyilmi? Hədiyənin böyük kiçiyi olmaz. Həmin axşam o öz oğullarını ətrafına toplayıb, qəflətən ağlına gələn bir fikri onlarla bölüşdü. Həci, iki nəfərlə şərik olub Bibi Heybətdə icarəyə yer götürmək barədə onlarla məsləhətləşib oğullarının da fikrini aldı. Qızğın müzakirələr nəticəsində axır ki onlar ortaq məxrəcə gələ bildilər. Bir həftə sonra gedib həmin ərazinin behini verəcəkdilər. Bir gün Həci öz dostu ilə icarəyə götürdüyü ərazidə gəzərkən müəmmalı bir şeyə rast gəldi. Bir anlıq bu ləkə barədə Həcinin ağlından min cür fikir keçdi. Havada neft qoxusu var idi. Həciyə bu ərazidə neft olabiləcəyi haqda daha öncə məlumat çatmışdı. O dəqiqləşdirmək üçün onu qoxlamaq istədi. Bəli, bu neft idi. Dostu da onu bu münasibətlə təbrik etdi. Gözün aydın Həci. Həcinin dostu onun oğullarını hadisə yerinə çağırarkən, oğlanları hər ehtimala qarşı əllərinə bel və təsbih alaraq hadisə yerinə gəldilər. İlyas sanki illərdir bu anı gözləyirmiş kimi əlindəki bellə torbağa girişdi. Onlar artıq bilirdilər ki, onların gələcəyi bu torbağın altında gizlənib. İlk qazıntı uğurla başa çatdı. Həcinin həyətində sözün əsl mənasında neft vedrə-vedrə çıxırdı. Axır ki, istədiklərinin nail olmuşdular. Onlar beləliklə neftlə dolu ilk vedrəni torbaqdan çıxartdılar. Həci vedrədəki neftə baxdı, baxdı, baxdı və elə oradaca şahidlər üzründə bir söz verdi. Bax, bu ölsün ki, mən bu nefti xeyirli işlər üçün istifadə edəcəm. Nəhayət ki, o möhtəşəm gün gəlib çatdı. Həci həyatından çıxan neftdən ilk dəfə bəhərlənəcəkdi. O, Amerikadan gələn nümayəndələrlə qarşılıqlı razılığa gəlib bu nefti müəyyən bir məbləğ onlara satdı. İki il sonra isə neftdən əldə etdiyi gəlirlə
çoxdandır xəyalını qurduğu misli görünməmiş bir təhsil ocağı inşa etdirdi. Burada artıq qızlar da təhsil ala biləcəkdi. ...1873-cü ildə bu ailənin həyatından çıxan ev, bugün də ölkəmizin inkişafına güclü təkan verən əsas amillərdən biridir. Neftin bol olsun, Azərbaycan.